Qarışdırılan məsələlərdən biri də doyan doymayan buxar məsələsidir. Çox abituriyentlər burada əziyyət çəkirlər. Yəqin şagirdlər siz özünüz də bir neçə testdə bununla qarşılaşmısınız və qərar verməkdə çətinlik çəkmisiniz. Deməli, birinci məsələ nədir burada? Biz qrafikləri fərqləndirməyi bacarmalıyıq. Burada gördüyümüz kimi təzyiqin həcmdən asılı qrafikidir. Bu izotermik prosesdir. Prosesin adını da bilmək lazımdır. İzotermik proses. Digəri isə izoxor prosesdir. Əgər yaddan çıxırsa, belə bu şəkildə daha sürətlə eləyə bilərsiniz ki, burada PT var, yəni təzyiq və temperatur var, olmayan şey həcmdir, ona görə bu izoxordur. Digərində isə PV var, təzyiqlə həcm var, olmayan kəmiyyət temperaturdur, ona görə izotermik prosesdir. Bu şəkildə yadda saxlaya bilərsiniz. Gəldi indi ikinci məsələyə. Bu qrafiklərdə ən asan üsul odur ki, sən qrafikə baxan kimi deməlisən ki, qrafikin sağ tərəfi doymayandır. Bütün doyan doymayan suallarında bu tipli qrafiklərdə həmişə şagirdlər sağ tərəf doymayandır. Bu sizə biraz sürət qazandıracaq. Çünki ola bilər ki, imtahan ərzində sən çox dərindən düşünməyə bilərsən, amma bu sənə ən azı imkan verər ki, sual haqqında bir fikir formalaşsın. Sağ tərəfi həmişə doymayan yazırsınız, sol tərəf avtomatik doyan olacaq. Burada da eyni şəkildə qrafikin sağ tərəfi doymayandır. O zaman sol tərəf nə olacaq? Doyan olacaq. Bunu bilmək nə işimizə yarayacaq desəniz müəllim. Burada artıq çox mülahizələr irəli sürmək olar. Məsələn, doymayan buxardır bu deyək ki, indi oxun istiqaməti sola doğru olsun. Deyək ki, bu izoxor soyuma prosesi olsun. İzoxor soyuma da ola bilər, izoxor qızma da ola bilər. Heç bir fərqi yoxdur. İzoxor soyuma prosesində məsələn, doymayan buxar. Hərflə işarələsək, A nöqtəsi, B nöqtəsi, C nöqtəsi. A-dan B-yə doymayandır. Doymayan nə deməkdir? Orada yalnız qaz var. Buxar molekullarının kütləsi dəyişmir. B-dən C-yə doğru doyandır. Doyan buxarda həm qazlar, həm maye var. Yavaş-yavaş qaz molekullarının sayı azalır. Ona görə də maye molekullarının sayı artır. Deməli, qazın kütləsi azalır, mayenin kütləsi isə artır demək olar. Eyni şəkildə bu bir qrafikdə, bu da izotermik sıxılma olsa, oxundan göstərək. İzotermik sıxılma prosesində A-dan B-yə doğru doymayandır. Doymayanda yalnız buxar var. Deməli, buxarın kütləsi dəyişmir. B-dən C-yə doğru getdikdə doyandır. Doyanda həm qaz var, həm maye var. Qazın kütləsi azalır. Mayenin kütləsi isə get-gedə artır demək olar. Başqa bir məsələ də təzyiq temperatur asılılığı və ya təzyiq həcm asılılığı yox, konsentrasiya ilə sıxlığın qrafikləridir. Burada konsentrasiya ilə sıxlığın qrafiki təzyiqlə elə eyni cür olacaq. N rho qrafikinin, daha doğrusu N rho kəmiyyətlərinin həcmdən asılı qrafikini çəkəndə eynisini çəkəcəyik. Bu şəkildə tərs mütənasibdir. Doymayanda daha sonra doyan gəlir. Bu formada çəkilir. Lakin izoxor prosesdə biraz diqqətli olmaq lazımdır. Konsentrasiya ilə sıxlığın qrafikini çəkəndə şagirdlər biz bilirik ki, doymayan buxarda yalnız qazdır. İzoxor prosesdə həcm sabit olduqda ideal qazın sıxlığı və konsentrasiyası dəyişmir. Ondan sonra isə doyan buxarda kəskin asılı olur şagirdlər. Bu qrafikləri də diqqətli şəkildə izləmək lazımdır.